Tamam, yenə də mən Vüqarim Anam. Salamatı bunun növbəti baxışında hamınızı salamlayıram. Bugünkü mövzumuz dönərçilər haqqında olacaq. Əgər siz dönər ustası olaraq çalışırsınızsa, çalışın müştərinizə qarşı güləri üzrə rəftar edin. Elə salam verəcəm. İki dənə dönər düzəldərdinizsə? Taxtdan olsun, yoxsa plasmasdan? Dur, gəl zədəmə də. Qaqaş, iki dənə xoruz düzəldərdim də. Və oradan baxanda xoruz oxşuyuram. Qaqaş, gət neçədir? Qardaşım, belə 9 manatdır, qaldıblar 14 manata. Ama belə tanış qəssaf var, göndərə bilərim səni. Qaqaş, dönərim var. Ay, yox, katlet qızardıram burada. Qaqaş, dönər neçədir? Bəyə 2 manatdır, 1 əli ver, bunu götür. Qaqaş, pastırma dönərin neçədir? 3 manat, qardaş. 1 manatın var, neçə edə bilərsən? Mən sana buradan sonra gidelim, taksiyi təşkil edim. Gid buradan. Qaraş, salam edəkim, dönər neçədir? 1 manat 50 qəpi, qardaş. Baş üstə. Toyuqla olsun, yoxsa ətlə? Toyuq. Baş üstə. Dönər ustası olmanın ən vacib şərtlərindən biri isə müştərilərinizi məmnun şəkildə yola salmaq. Qaqaş, dönər neçədir? Dönər isə bir əli, dönməzsə pulsuz. Bir əli. Ver bir əli. Qaqaş, bir mahtı dönər düzəldə bilərsən. Qaqaş, dönər neçədir? Bir manat qədər. Bir manatlı qədər. Buyur, qardaş. Çox sağ ol. Qaqaş, dönərin içindən duz qabı çıxdı. Demədən hər şey olsun. Qaqaş, mən sənə ət demişdim. Toyuq uzatma sənə. Toyuq ət deyil. Qaqaş, bunu sən yerdən qoymuşsan? Demədim, toyuq dönəri. Toyuqdan yerdə. Qaqaş, bunun içində ət yoxdur, axı, qurdu olmuşsan? 200 qram ətin söhbəti neyə sənə? Ayıb olsun, ə, səni. Qaqaş, ona bax, dönərin içində dönərin açıqda. Baxın. Sən yaxşısın, keçin dəfə birinin hələ dönərinə barmaq çıxmışdı sənə. Şükür eləyə, şükür eləyə. Dur, qardaşım, salfetka olan sənəndir. Qardaşım, salfetka dönərin içindən çıxdı. Demədim, salfetka olan sənəndə ət qutarıb. Qardaş, tavansız eləyərsən, nə olur? Qızla gör, sənə uğraş. Qardaş, açsın da bol eləyərsən də. Yox, olmaz. Niyə? Yox, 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 mən gəyib burada yesin, sonra gəyib tuvaletdə dədəmə söylesin. Verməyəm. Qardaş, nə qədər elədi dönər? Üsən də 2 əlliydi, qardaşım. 1 əlli deyildi, biraz. 1 əlli yəndə 1 əllidir, üsən amma 2 əlli yedin də. Qardaş, bir dənə lavaş verdə. Lavaş? Dur, qardaş. Qardaş, bir dənə lavaş düzəldərdin də. Boş üstə. Neyirsən, qardaş? Demədən lavaş düzəldir, lavaş düzəldirəm də. Buyur, qardaşım. Qardaş, limuzin demişdin, mən sənə. Qardaşım, bura rentekar zatdır. Göt 2 dənə oraya etdin, çıx get də. Buyur, qardaşım. Qardaş, limuzin istəmişdin, mən sənə. Qardaşım, bura toy kartec zatdır. Göt bunu da, kameraman buradan çəkər. Qardaş, mayonezi bol demişdin, mən. Qardaş, xiyar vurum. Ay, qardaş. Xiyar, sənə nə, mən vurum. Qardaş, nə qədər elədi məndə? Sən də 3 manat, qardaşım. Bir əli yaz, bax, bu nədir? Ay, o riyazət məsələsidir, sən ona baş qoşma, sən ye. Pandemiya qaydalarından riayət eləməyən yaxşıdır ya, maska azad. Hə, nə pandemiya, ətini yiyin götürəmirəm, iynələrimi təmiz. Sən nətər gerisin bunu? Qardaş, mayonesiz istəmişdim əmək. Çox üzr istəyirəm, indi yenisini düzəldib deyirəm, bağışlı. Çox sağ olun. Bugün də bu qədər dostlar. Videonu bəyənməyi və kanala da abunə olmağı unutmayın. Hansı mövzuya toxunmamı istəyirsinizsə, şərh bölümdə qeyd edin. Sağ olun, salamat qalın.